Səməd Vurğun Həyatı. Səməd Yusifoğlu Vəkilov 21 mart 1906-cı ildə Qazax qəzasının Yuxarı Salahlı kəndində bəy nəslinə mənsub ailədə anadan olmuşdur. Çosalı ağaları, sonra isə Vəkilovlar adlanan nəslin azı 400 illik tarixi məlumdur. Şairin anası da həmin nəsildəndir. Atası Yusif Ağa kənddə, ömrünün son illərini isə Qazax şəhərində yaşamışdır. Gözəl saz ifaçısı olması məlumdur. Şair uşaqlıq illərini doğma kəndində keçirmiş, ibtidai təhsilini kənddəki Rus-Tatar məktəbində almışdır. Onun 6 yaşı olarkən anası Məhbub xanım 28 yaşında vəfat edir. Səməd atası Yusif ağanın və ana nənəsi Ayşə xanımın himayəsində böyüyür. Şairin ana babası Mehdi xan ağa köhnəsal təxəllüsü ilə tanınan el şairi idi. Şairin ana nənəsi Ayşə xanım, görkəmli Azərbaycan şairi və dövlət xadimi Molla Pənah Vaqifin nəslindən idi. 1918-ci ildə görkəmli ədəbiyyatşünas Firudin bəy Köçərli Qori müəllimlər seminariyasının Azərbaycan şöbəsini Qazaxa köçürərək Qazax müəllimlər seminariyasını təşkil edir. Məktəbə qəbul olunan kənd uşaqları arasında Səməd və Mehdixan Vəkilov qardaşları da var idi. Mehdixan Vəkilov Səmədin böyük və yeganə qardaşıdır. Qardaşı Hacı Məmməd və bacısı Nəbat isə uşaq yaşlarında vəfat etmişdir. Firudin bəy Köçərlinin həyat yoldaşı Badi Səba xanım, Köçərli də şairin yaxın qohumu idi. Səməd Vurğun seminariyanı bitirdikdən sonra 1924-cü ildə Qazax, Quba və Gəncədə Azərbaycan dili və ədəbiyyatını tədris etməyə başlayır. 1920-30-cu illərdə şairin səsi ciddi surətdə ədəbi mühitin və geniş oxucu kütlələrinin nəzərini cəlb edir. 1930-cu illərdə o, Aleksandr Puşkinin, Yevgeni Onegin, Maksim Qorkinin Qız və Ölüm, Şota Rustavelinin Pələng dərsi geymiş pəhləvan, Nizami Gəncəvinin Leyli Məcnun əsərlərini Azərbaycan dilinə tərcümə edir. Səməd Vəkilov, gəncliyində hər şeylə maraqlanan, həssas bununla yanaşı çox qətiyyətli, möhkəm iradəli hazır cavab olmuşdur. Təhsillə başladığı ilk günlərdən ondakı fitri istedad özünü göstərmişdir. Bu illərdə o Vaqif, Vidadi, Zakir və Sabir yaradıcılığı ilə yanaşı Puşkin və Lermontovun türk şairlərindən Tofiq Fikrət, Namiq Kəmal, Məhməd Əminin əsərləri ilə tanış olur. Məlahətli səsi olduğundan gözəl oxuyur. Məharətlə saz, skripka çalır, şeir deyir, həvəskar tamaşalarda çıxış edir. 1922-ci ildə şairin atası Yusif Ağa, bir il sonra isə nənəsi Ayşə xanım vəfat edir. Bundan sonra Səmədə qardaşı Mehdi xana, onların bibisi qızı, pedagog xan qızı Vəkilova qayğı göstərir. Yaradıcılığı Poeziya get-gedə şairin bütün varlığına hakim kəsilir. Gənc şair öz xalqını, vətənini, doğma torpağının əsrarəngiz təbiətini sevdiyi üçün özünə vurğun təxəllüsünü götürür. Digər bir versiyaya görə isə sevdiyi qıza ünvanladığı şeirləri vurğun təxəllüsü ilə imzalamış, beləcə də davam etmiş, tanınmışdır. 1929-cu ildə Səməd Vurğun 2-ci Moskva Universitetinin Ədəbiyyat Fakültəsinə daxil olur. Moskvadakı təhsili illərində o fəal yaradıcılıqla məşğul olur. Həmin illər yazdığı siyasi məzmunlu və lirik şeirlər onun 1930-cu ildə çap olunmuş Şairin Andı adlı ilk kitabında toplanmışdır. 1930-1940-cı illər Vurğun istedadının çiçəklənməsi və yüksəlişi dövrüdür. 1934-cü ildə şairin Könül dəftəri, 35-ci ildə Şeirlər adlı kitabları nəşr olunmuşdur. Bu dövrdə şair Azərbaycan poeziyasının dilini bir çox əcnəbi sözlərdən təmizləyərək Azərbaycan ədəbiyyatını və dramaturgiyasını yeni əsərlər hesabına zənginləşdirmişdir. Yalnız 1935-ci ildə Səməd Vurğun 7 poema və 100-ə yaxın şeir yazmışdır. 1933-cü ildə yazılmış Azərbaycan şeiri Azərbaycan ədəbiyyatının incilərindəndir. Bu şeirdə şair öz vətəninin qədim tarixi,
təbii gözəlliyi, nemətləri, xalqın xeyirxahlığı, açıq ürəkliyi və qonaqpərvərliyini tərənnüm etmişdir. Elə həmin il Səməd Vurğunun şəxsi həyatında yenilik baş verir. Belə ki, o Abdullah Şaiqin həyat yoldaşının bacısı Xavər xanım Mirzəbəyova ilə həyat qurur. 1936-37-ci illərdə yeni əsərlər yazmaqla yanaşı, tərcüməçiliklə məşğul olaraq Puşkinin Yevgeni Oneyc mənzum romanını Azərbaycan dilinə tərcümə etmişdir. Bu tərcüməsinə görə şairə Puşkin Komitəsinin Aleksandr Sergeyeviç Puşkin medalı təqdim olunmuşdur. Bu illər şair Şota Rustavelinin Pələng Dərsi Geymiş Pəhləvan əsərinin bir hissəsini böyük ustalıqla tərcümə etmiş, buna görə də Gürcüstan SSR-nin fəxri fərmanı ilə tərtif edilmişdir. Eləcə də şair Taras Şevçenko'nun, İlya Çavçavadze'nin, Can Bulcumayev'in bir çox şiirlərini dilimizə tərcümə etmişdir. 1937-ci ilin ikinci yarısında Səməd Vurğun özünün Ölməz Dram əsərini Vaqifi yazır. Vaqif dramını 3-4 həftə ərzində heyrətləndirici bir sürətlə tamamlayan şair, əsərdə Molla Pənah Vaqifin faciəli həyatını, şair böyüklüyünü, insanlıq kamilliyini ustalıqla, məhəbbətlə əks etdirmişdir. Vaqif dramına görə Səməd Vurğun 1941-ci ildə Stalin mükafatına layiq görünmüşdür. 1937-38-ci illərin qanlı repressiyaları Səməd Vurğundan da yan keçməmişdi. Onun yüksək sənət, qüdrət, nüfuz və ona olan xalq məhəbbətini qısqanan adamlar şairi millətçilik böhtanları ilə ləkələmək, zərgədən çıxartmağa can atırdılar. Müxtəlif dairələrdə dəfələrlə onun məsələsinə baxılmış, böyük şair ölüm ya ölüm dilemması qarşısında qalmalı olmuşdur. Şairi aidiyyat idarələrə tez-tez çağırırdılar. Nizami Gəncəvinin 800 illik yubileyinə hazırlıq işində fəal iştirak edən Səməd Vurğun 39-cu ildən başlayaraq Nizami haqqında məqalələr yazmış, elmi məruzələrlə çıxış etmiş, onun Leyli Məcnun poemasını məharətlə Azərbaycan dilinə çevirmişdi. 1939-cu ildə şair İnqilabçı Xanlar Səfərəliyevin həyatından bəhs edən ikinci mənzum dram əsəri olan Xanları yazmışdır. Həmin il onun Azad İlham kitabı nəşr edilir. 1941-ci ildə Səməd Vurğun Nizaminin Xosrov Bəşirin poemasının motivləri əsasında mənzum dramını yazır. Müharibə dövründə yazılmış bu dram əsərində böyük vətənpərvərlik duyğularının tərənnümü xüsusi məna kəsb edirdi. Səməd Vurğun 1942-ci ildə bu əsərə görə ikinci dəfə Stalin mükafatına layiq görülür. Şairin yazılığında böyük vətən müharibəsi dövrü xüsusi yer tutur. Müharibə illərində sənətkar 60-dan artıq şeir, bir neçə poema, o cümlədən Bakının Dastanı poemasını yazmışdır. Bu illərdə Səməd Vurğun sənətinin şöhrət miqyası çox geniş idi. Onun yazdığı Ukrayna partizanlarına şeirinin mətnləri təyyarədən Ukrayna meşələrinə səpələnərək partizanlara çatdırılmışdı. 1943-cü ildə ABŞ-da keçirilən müharibə əleyhinə yazılmış ən dəyərli əsərlər müsabiqəsində şairin yazdığı Ananın Öyüdü şeiri çox yüksək qiymətləndirilmiş, dünya ədəbiyyatında bu mövzuda yazılmış ən qiymətli 20 əsərdən biri kimi New York-da çap etdirilərək hərbiçilər arasında yayılmışdı. Müharibə illərində vətənpərvər şairin atəşli səsi ön cəbhədə, xəstəxanada, radioda daha əzəmətli səslənirdi. Müharibənin ağır şəraitində Səməd Vurğun Kırım, Mozdok, Grozno, Novorossiysk cəbhələrində olmuşdur. 1943-cü ildə onun təşəbbüsü ilə hərbi tədbirlər, cəbhəçilər və onların doğmaları ilə görüşlər keçirmək üçün Füzuli adına ziyalılar evi yaranmışdır. 45-ci ildə yazdığı fəlsəfi dram olan insanda şair gələcəyi romantik vüsətlə əks etdirməyə çalışmış, müharibənin odlu alovlu günləri içərisində insan zəkasının qüdrətini göstərmişdir. Şairin bu əsərdə yaratdığı qardaşlıq şəhərində dünyanın eyni arzu və ideyalarla yaşayan insanları toplamışdır. Səməd Vurğun təkcə məşhur şair deyil, eyni zamanda böyük alim, əvəzsiz təşkilatçı və nəzəriyyəçi idi.
O 1945. ildə Azərbaycan Sir Elmlər Akademiyasının akademik seçilmişdir. Elə həmin il Bakıda İranla Mədəni Əlaqələr Cəmiyyəti yaranır. Bu cəmiyyətin rəhbəri Səməd Vurğun təyin edilir. İlk gündən şair tərəfindən cəmiyyətin qarşısında duran vəzifələr təyin edilir. O, İran Azərbaycanı ilə Azərbaycan SSR arasında mədəni körpü yaradılması işində fəal iştirak edir. Ulu Öndər Heydər Əliyev xalq şairi Səməd Vurğunun 90 illik yubileyinə həsr edilmiş gecədə nitqində Səməd Vurğunun akademik fəaliyyətinə toxunmuşdur. Səməd Vurğun eyni zamanda böyük alim, filosof idi. Səməd Vurğun Azərbaycan Elmlər Akademiyası təsisçilərindən, yaradıcılarından biridir. Səməd Vurğun Elmlər Akademiyası yaradılmasının təşəbbüsçülərindən biridir. O sadəcə akademik seçilmiş bir adam deyil. Səməd Vurğun və məhz onun kimi Üzeyir Hacıbəyov, Heydər Hüseynov, Yusif Məmədəliyev, Mustafa bəy Topçubaşov, Mirzə İbrahimov və başqa belə insanların təşəbbüsü nəticəsində 1945-ci ildə Azərbaycan Elmlər Akademiyası yaranıb. Bu, böyük tarixi hadisədir. Burada Səməd Vurğunun xidməti böyükdür. Ən böyük xoşbəxtlik ondadır ki, Səməd Vurğun ömrünün son illərində həmin akademiyanın vitse-prezidenti vəzifəsini daşmışdır. Azərbaycan elminin, ədəbiyyatşünaslığının inkişafında əvəzsiz xidmət göstərmişdir. Müharibədən sonraki illərdə Səməd Vurğun görkəmli ictimai xadim kimi dünyada sülhün bərqərar olmasında fəal iştirak etmişdir. Seri Ali Sovetinin deputatı kimi şair, 47-ci ildə görkəmli ədəbiyyat və mədəniyyət xadimləri ilə birlikdə Londona səfər etmiş, yolüstü Berlində də olmuşdur. Burada şairi böyük sevinç gözləyirdi. Onun Vaqif dramı Berlin teatrında səhnəyə qoyulmuşdur. Teatrın yaradıcılıq kollektivinə müəlliflə görüşmək, onun fikrini öyrənmək çox maraqlı olur. Alman rejissoru kiçik dəyişiklik etmiş, Ağa Məhəmməd Şah Qacarın obrazında Adolf Hitlerə məxsus çizgilər vermişdi. 1955-ci ilin oktyabr ayında Səməd Vurğun seri nümayəndə heyəti tərkibində Vietnama gedərkən yolda xəstələnir, səfərini yarımçıq saxlamalı olur. Çində onu Pekin xəstəxanalarının birində müayinə edirlər. Birinci həftədən sonra şair vətənə qayıdır, xəstəliyi şiddətlənir. 56-cı il martında Səməd Vurğunun 50 yaşı tamam olur. Şairin yubileyinin keçirilməsinə hazırlıqlar çərçivəsində Azərbaycan SSR rəhbərliyi tərəfindən Azərbaycanın xalq şairi adı təsis edilir. İlk dəfə bu ada Səməd Vurğun layiq görülür. May ayının 12-sində Opera Balet Teatrında SSR-nin ədəbi istimaiyyətinin xarici qonaqların iştirakı ilə şairin təntənəli yubileyi keçirilir. Yubiley təntənəsindən 2 həftə sonra 56-cı il may ayının 27-sində saat 19:30-da şairin gözləri əbədi yumulur. May ayının 28-dən 30-dan kimi şairin cənazəsi Azərbaycan Dövlət Filarmoniyasının binasına qoyulur. Şair may ayının 30-unda Sovet Sosialist Respublikaları İttifaqı nümayəndə heyətlərinin, xarici qonaqların və Azərbaycan xalqının böyük bir izdihamı ilə Bakıda 1-ci fəxri xiyabanda dəfn olunur. Şairin övladları da atalarının yolunu davam etdirmiş, ədəbiyyat sahəsində böyük uğura imza atmışdır. Azərbaycan mədəniyyəti qarşısındakı xidmətinə görə oğlu Yusuf Səmədoğlu Azərbaycanın xalq yazıcısı, Vaqif Səmədoğlu Azərbaycanın xalq şairi, qızı Aybəniz Vəkilova isə əməkdar mədəniyyət işçisi fəxri adına layiq görülmüşdür.